Qurani-Kərimdə 3 yerdə təhdid vardır. Əgər Quranı bütövlükdə oxusanız, orada 3 şəkildə xəbərdarlıq olduğunu görərsiniz. İlk təhdid, əgər Peyğəmbərə itaət etməsəniz, məhv olacaqsınız deyə insanlara edilən təhdiddir. Bu elə həm də Nuh, Lut, Salih, Şuheyb Peyğəmbərlərin qövmünə və Firona edilən xəbərdarlıq idi. Bu, o insanlara itaət etməsəniz məhv olunacaqsınız deyə edilən bir xəbərdarlıq idi. Və bu, Qurandakı birinci növ təhdiddir. İkinci xəbərdarlıq isə insanlara haqq-hesab gününün olacağına dair olan bir bildirişdir. Ölüm əslində bir xəbərdarlıq növü deyildir. Çünki ölüm gerçəkdir, həqiqətdir. Yəni ki, siz bir gün öləcəksiniz deyildikdə təhdid edilmirsiniz. Çünki bu bir hədə-qorxu da deyildir. Beləliklə, insanlara olan ilk xəbərdarlıq onların məhvi ilə bağlı, ikincisi isə insanlara hər şeyə görə cavab verəcəkləri və imtahan olunacaqlar haqq-hesab günüdür. İmtahan da bir təhdiddir. Quran-ı Kərimdə üçüncü təhdid isə cəhənnəmlə bağlıdır. Gördüyünüz kimi üç cür xəbərdarlıq oldu. Məhv olmaq, hesab günü və cəhənnəm. İndi insanların həlakı ilə bağlı olan xəbərdarlığa qayıdaq. İnsanlar onun nə vaxt gəlməsini bilirlərmi? Xeyr. Şübhəsiz ki, əzab onlara qəflətən, özləri də hiss etmədən gələcəkdir. Yəni, bütün bunlar gözlənilmədən baş verəcək və onlar belə şeyin olacağını da düşünmürdülər. Muhammed sallallahu aleyhi ve sellemin son peyğəmbər olması Allahın bir rəhmətidir ki, Allah bu təhdidlə onun qövmünü həlak etməyəcək. Həm də bu Allahın rəhmətidir ki, o, həlak qapısını artıq sonsuza qədər bağlamışdır. Son dəfə bu təhdidlər Qureyş qəbiləsi üzərində olmuşdu. Yəni ki, bundan sonra artıq heç bir millət tamamilə həlak olmayacaq. Bəzən daşqınlar və digər təbiət hadisələri baş verərkən bunların Allahın əzabı olduğunu düşünə bilərsiniz. Lakin bunlar əzab deyil, bir imtahandır. Və bu üç təhdiddən biri heç bir işarət olmadan gəlirdi. Zəlzələlər və daşqınlar oldu. Yəni, bütün bunlar ani bir şəkildə baş verirdi. Hətta heç kim nə olduğunu belə bilmirdi. Amma bu ayələrə diqqət edək. Kəllə səyə'ləmun, thummə kəllə səyə'ləmun. Xeyr, onlar qiyamətin haqq olduğunu mütləq biləcəklər. Bir daha xeyr, onlar hökmən biləcəklər. Yəni, insanlar cəza olaraq digər iki təhdidin nə olduğunu biləcəklər. İnsanlar bu üç xəbərdarlıqdan birincisinin nə olduğunu belə anlamırdı. Hansı ki, o həmin qövmün həlakı üçün olan xəbərdarlıq idi. Digər iki təhdid olan hesab günü və cəhənnəmə gəldikdə isə, hesab günündə insanlar dəhşət içində şokda olacaqlar. Onlar etdikləri əməlləri öz qarşılarında görəcəklər. Bunu bilsələr də, buna baxmayaraq hətta cəhənnəmi görməyincə anlamayacaqlar. Yəni, insanlar özlərinin günahkar olduqlarını görürlər, bilirlər. Ancaq cəhənnəmin şiddətini, əzəmətini görmürlər və anlamırlar. Bu səbəbdən də insanlar öz günahlarının necə böyük olduğunu, onlara veriləcək cəzanı, yəni cəhənnəmi görməyincə fərqinə varmayacaqlar. Və günahkarlar iki mərhələdə mühakimə olunacaqlar. Biri hesab günündə, digəri isə bu haqq hesabın nəticəsində cəhənnəmi görəcəkləri gün. Kəllə səyə'ləmun, thummə kəllə səyə'ləmun. Burada thummə, uzun bir müddət sonra və ya nəyinsə uzun bir müddət keçəndən sonra gerçəkləşəcəyi mənasına gəlir. Hansı ki, onlar o gerçəkləşəcək olan şeyi görənə qədər gözləyəcəklər. Burada Allah günahkarlara bildirir ki, siz hesab günü heç vaxt gözləmədiyiniz, ağlınıza gəlməyəcək şeylə qarşılaşacaqsınız. Qiyamətə qədər gözləyin. Allah Teala'nın Nəbə surəsinin növbəti ayələrində ilk öncə hesab gününü, daha sonra isə cəhənnəmi təsvir etdiyini görəcəksiniz. Sanki Allah bu ayələrlə başlanğıcdakı Kəllə səyə'ləmun, thummə kəllə səyə'ləmun ayələrini təfsir edir. Və beləliklə Allah özü başlanğıcda bildirilən ayələri növbəti ayələrdə izah etməyə başlayır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.